Günün koronavirusla bağlı statistik göstəricilərinin təfərrüatıyla bugün üçün vəziyyət necədir? Azərbaycanda koronavirus infeksiyasına 91 yeni yoluxma faktı qeydə alınıb, 211 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan 3 nəfər vəfat edib. İndiyədək ölkədə 33.915 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 31.269 nəfər müalicə olunaraq sağalıb, 500 nəfər vəfat edib. Aktiv xəstə sayı 2146 nəfərdir. Son sutka ərzində yeni yoluxmalarının müəyyənləşdirilməsi ilə əlaqədar 7520, ötən müddət ərzində isə ümumilikdə 812033 test aparılıb.